Real TV-nin Amerika Birleşmiş Ştatları bürosundan Natiq Nailoğlu xəbər verir. Hazırda deməli Amerika Birleşmiş Ştatları Müdafiə Nazirliyinin, yəni Pentagon binasının ərazisindəyəm və qeyd edim ki, məhz burada az öncə Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden'ın da iştirakı ilə bir anım mərasimi keçirildi. Söhbət 2001-ci il 11 sentyabr tarixində deməli terrorçu kamikadzələr tərəfindən qaçırılan həm Pentagon binasına, həm də New York'da Dünya Ticaret Mərkəzinin 110 mərtəbəli 2 binasına çırpılmış təyyarə nəticəsində həlak olan insanların xatirəsinin anım mərasimindən gedir. Qeyd edim ki, məhz bu terror aktları nəticəsində 3000-ə yaxın insan həlak oldu. Onu da vurğulamaq yerinə düşər ki, elə məhz bu hadisədən sonra dünyada yeni dövr başladı və hadisə baş verdikdən təxminən bir ay sonra Amerika Birləşmiş Ştatları Böyük Britaniya ilə birlikdə Əfqanıstanda hadisəni törədən, yəni terror aktını törədən Əl-Qaidə və ona dəstəkçi olan Talibana qarşı hərbi əməliyyatlara başladı. Antiterror əməliyyatları keçirildi və bu bir neçə il davam etdi. Onu da vurğulayım ki, bu hadisə 4 təyyarənin, yəni 4 sərnişin təyyarəsinin qaçırılması nəticəsində baş verdi. Belə ki, terrorçu kamikadzələr əvvəlcədən planlaşdırdıqları kimi 4 sərnişin təyyarəsini qaçırdı və bunlardan ikisi New York şəhərində Dünya Ticaret Mərkəzinin 110 mərtəbəli binasına çırpıldı və bir neçə dəqiqə sonra binada baş verən yanğın nəticəsində binalar çöktü. Bundan başqa bir sərnişin təyyarəsi isə məndən arxada gördüyünüz kimi Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin binasına çırpıldı. Qeyd edim ki, ümumilikdə bu hadisə zamanı New York şəhərinə 36 milyard dollar ziyan dəydi və bu hadisənin qalıqlarının aradan qaldırılması üçün 8 ay vaxt lazım oldu. Pentagon binası isə bir neçə ay sonra təmir edilərək əvvəlki vəziyyətinə qaytarıldı. Onu da vurğulayım ki, az öncə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden çıxışı zamanı da onu vurğuladı ki, məhz bu 11 sentyabr tarixində yaxınları həlak olan, ailə üzvlərini itirmiş ailələrlə bağlı prezident administrasiyasının bir planı var. Nə plandı bu barədə açıqlama etmədi. Onu da deyim ki, hazırda New York şəhəri də daxil olmaqla Amerika Birləşmiş Ştatlarının bir neçə ştatında məhz bu terror hadisəsi zamanı həlak olmuş insanların xatirəsi yad edilir.